torpaqlar dayıq. Sağ tərəfdə ermənilər tərəfindən dağıdılmış kəndlərimizdir. Gedirik Qubadlı rayonuna. Bütün kəndlər dağıdılıb. Sovet vaxtından qalan abidə. İkinci Dünya müharibəsinə həsr edilmiş abidədir. Onu da dağıdıblar. Görün, hansı vəhşi düşmənlə biz üz-üzəydik. Hansı şər qüvvələri biz məğlub etdik. Bölgəmizi, Qafqazı faşistlərdən azad etdik. Bütün bu kəndləri bərpa edəcək. Ancaq ilk növbədə bütün kəndlərin o dağıntıları sənədləşdiriləcək. Uçota alınacaq. Zəngilan rayonunun ərazisində keçdik. Bir dənə də salamat bina yoxdur. Bütün binalar dağıdılıb. Bu da 3-cü Ağalı kəndi. Ermənilər yaşayıblar. Amma görün nə gündə. Nə gündə. Mən deyəndə ki, işğal edilmiş torpaqlarda ermənilər səfalət içində yaşayır. Budur, bunun sübutu. Bizim kəndimizə gəlib, kəndimizin böyük səsini dağıdıb, gələsən başqasının torpağını zəbt edəsən, insanları eşiksiz qoyasan, sonra da onların evində yaşayasan, xarabalığa çevirəsən, sonra da deyəsən ki, bu qədim erməni torpağıdır. Müharibədən əvvəl deyirdim ki, bütün bizim kəndlərimiz, şəhərlərimiz talan edilib. Ermənilər dam örtüklərini, pəncərə çərçivələrini, hər şeyi aparıblar. Birinci Ağalı kəndi. Amma bəzi evlər qalıb, ermənilər bizim evlərimizdə yaşayıblar. Onlar da geçsinlər öz vətənlərində yaşasınlar. Gördülər bizim gücümüzü. Hesab edirlər ki, əbədi bizim torpaqlarımızda oturacaqlar. Bizə meydan oxuyacaqlar. Səbrimiz tükəndi, dedi, irəli. Var ol. Var ol. Var ol. Var ol. Var ol. Başımızdan əsir eləməz. Qəhrəman Azərbaycan əskəri öz gücünü göstərdi bütün dünyaya. İndi mənə məlumat verilir ki, dünyanın aparıcı ölkələrində, ali hərbi məktəblərində bizim döyüş taktikamız öyrənilir. Bu bir yenilikdir. 21-ci əsrin müharibəsidir. Həm peşəkarlıq, həm iradə, milli ruh, qəhrəmanlıq hesabına torpaqlarımızı işğalçılardan azad etmişdir. Sizin başçınız və idarəçiliyiniz sayəsində. Sağ olun. Biz təşəkkür edirik. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Zəngilan rayonunun dağıdılmış kəndləri.
iradə, milli ruh, qəhrəmanlı hesabına torpaqlarımızı çalışılardan azad etmiş. Sizin başçılığınız və idarəçiliyiniz sayəsində. Sağ olun. Sizinlə fəxr edirik. Yaşasın Azərbaycan. Nəfələrlə biz bu məsələni qaldırmış, beynəlxalq kürsülərdən qaldırmış, tarixi dini abidələrimiz dağıdılır, təhkir edilir. Nəfələrlə o videoları biz göstəririk. Ağdam məsidi, Şuşa məsidləri, digər o vaxt işğal altında olan məsidlərin vəziyyətini göstərərək deyirik ki, mənfur düşmən bizim dini abidələrimizi dağıdıb, təhkir edib. Zəngilan işğaldan azad olunandan sonra Zəngilan rayonunda yerləşən məscidlərin birində donuzların saxlanması ilə bağlı video kadrlar nümayiş etdirilmişdir. 20-ci əsrin 50-ci illərində istehsal olunub. Parisdə yaşayan ermənilər cinayət törədiblər. Bizim torpaqlarımızda xaricdən erməniləri gətirib, məskunlaşdırıblar. Xanlıq qəsəbəsində azərbaycanlıların evlərini söküb, ondan sonra ermənilər üçün evlər tikiblər. Qanunsuz məskunlaşma budur. Bu da növbəti, ermənilərin növbəti maşınları, baxın. Aşağı Mollu kəndi. Şəhidimiz Əsgərov Rüfətin şəkili. Allah rəhmət eləsin. Bütün şəhidlərimizi rəhmət eləsin. Allah rəhmət eləsin. Bütün binalar dağıdılıb. Ancaq özləri üçün hərbi hissə tikiblər. Yəqin ki, onların ambarları olur. Bu ev də sökülür. Gün də çıxdı. Təbiət də bizi alqışlayır, salamlayır. Sahibləri gəlib bu torpağa. Görün, nə gündədir Qubadlı şəhəri, nə günə qoyub düşmən bizim şəhərimizi.